Azərbaycan ordusunda ən yaxşı artilleriya divizyonu adlı uğrunda yarış keçirilir. Yarışa cəlb olunan divizyonların tədris material bazası və şəxsi heyətin təchizatına baxıldıqdan sonra hərbi qulluqçuların hazırlıq səviyyəsi yoxlanılaraq fərdi və qrup şəklində normativlər qəbul edilir. Daimi dislokasiya məntəqələrini həyəcan siqnalı ilə tərk edən bölmələr təyin olunan marşrutlarla hərəkət edərək atəş mövqelərini tutur. Yarışın tələblərinə uyğun olaraq müəyyən edilən vaxt çərçivəsində artilleriya qurğuları atəş vəziyyətinə gətirilir, planlı və plandan kənar hədəflərə döyüş atışları yerinə getirilir.